Gecə saatlarında paytaxtın Heydər Əliyev prospektində avtonəqliyyat hadisəsi baş verib. Renault markalı avtomobil Mercedes markalı 99 EO 134 dövlət nömrəli nişanlı avtomobilə çırpılıb. Nəticədə avtomobillər deformasiyaya uğrayıb. Qəzanın baş verməsinə səbəb isə yağmurlu hava şəraitində yolun sürüşkən olmasıdır. Faktla bağlı Nərmanov rayon polis şöbəsində araşdırma aparılır. Elvin Nüsrətoğlu, Elşad Mətləboğlu, Bakı TV.